качать пьем воду. Все, втроем. Я тоже даю. Ага, ты скажи, несмотря на то, что я не могу купаться. Xatirə müəllimə, necəsən, ay Xatirə müəllimə? Yaxşı. Eşitdim, suya girmək istəyirsən, çimmək istəyirsən, hə? Sabah mütləq. Maqa Həsən, Xatış müəllimə sizdən çimmək istəyir, nə düşünürsünüz? Davay. Süper olacaq. Ani bud minyə spasay. Gülürlər. Bud minyə spasay. Xatış müəllimə. Herkesin yanında böyle bir pozitif, dünya görüşü geniş olan bir insanın olmağı çok güzeldi, ben de isterim. Atış müəllimə benim için çok değerlidir. Atış çok.